Demişəm sənə. Ayğama! Ağlayırsan axı görə. Niyə yalan danışırsan? Ağlama demişəm sənə. Yalan üçün deyirsən. Sən ağlayırsan, yalan deyirsən. Sənə demişəm ağlama. Eşitdin məni? Bir də görməyim sənə ağlayam. Mən ağlamıram, mən vuruşuqam, papa. Sən ağlayırsan mən görə. Bax. Ya gözlü yaşlarıma baxım. Baxma. Baxma, ağlayırsan axısın, yalan niyə danışırsan? Demin ki, ağlamıram, mən də görüm ki, sən ağlamırsan. De görüm. Mən ağlayamıram. Ağlayırsan. Demin, sən ağlayırsan. Mən ağlamıram, sən ağlayırsan. Bax, mənə bir dənə bax. Mənə bax. Ağlayırsan, bax, mən görürəm, de sən üdud. Demin, ağlamıram. Ağlamıram. Ağlayırsan, axı, yalan danışırsan sən. Əsəd adam yalan danışmaz. Demin, mən kişiyəm, ağlamıram. Ağlayamıram. Demə kişi ağlamaz. Ağlamırsan ki? Ağlamırsan? Ha, ağlayamıram. Yaxşı. Göz yaşları sil. Demə ağlamıram. Ağlayamıram. Toçunu? Ağlayı ki. Ağlayamıram. Ağlayırsan sən, yalan danışırsan. Yalancın ağlamaram. Ağlayırsan axı sən. Ağlayırsan. Dinən ağlamıram. Sö, papa, dinən ağlamıram. Dedim, ağlayamıram. Ağlamırsan, hə? Sö? Ağlayayım. Yaxşı.